Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial şəbəkələrdə Bakı metrosunda əlində balta ilə gəzən şəxsin video görüntüləri yayılıb. Görüntülərdə həmin balta ilə gəzən şəxs cinsi azlıqları təhdid edərək balta ilə başını kəsəcəyi ilə hədələyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi polis baş leytenantı Zehni Hüseynov deyib ki, polis tərəfindən metropolitində bir nəfərin canlı yayım açaraq izləyicilərinə balta ilə gəzdiyini iddia edən şəxsin müəyyən edilərək saxlanılması istiqamətində polis əməkdaşları tərəfindən tədbir görülür. Hə, yenə deyirəm, salam əleyküm, hamın hər vaxtı xeyir olsun. And olsun, and olsun bizi yaradana. Bakı şəhərində qaşın, gözün, nə bilim özün belə qadın kimi aparanlardan görsəm, Bakı şəhərində baba balta ilə gəzirəm, baba balta ilə. La metro deyəm, yəni belə də nəzərimə də deyir. Həmən o qaşın gözün alanın başın kəsməsən adam deyirəm. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycan ordusunun bölmələri tərəfindən güya dövlət sərhədi istiqamətində qarşı tərəfin atəşə tutulması ilə bağlı Ermənistanın yaydığı məlumatlara cavab verib. Nazirlikdən verilən məlumata görə Ermənistanın yaydığı iddialar yalandır və reallığı əks etdirmir. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə atəş açılmayıb. Bu, qarşı tərəfin növbəti dezinformasiyasıdır deyə nazirlikdən bildirilib. Prezidentin keçmiş köməkçisi Əli Həsənova məxsus olan iki şirkət, İntellekt firması və Azad Inform Müstəqil İnformasiya Agentliyi məhdud məsuliyyətli törəmə cəmiyyəti ləğv olunduqlarını elan ediblər. Yeni Avazın verdiyi məlumata görə, hər iki şirkətin hüquqi ünvanı Fikrət Əmirov küçəsi Ev 1-dir. Azad Inform Müstəqil İnformasiya Agentliyi 2002-ci ildə dövlət qeydiyyatını alıb, 210 manat nizamnamə kapitalı olub. Azad Informun qanuni təmsilçisi Həsənov İbrahim Nuraddin oğludur. İntellekt firması isə 1998-ci il tarixində dövlət qeydiyyatını alıb, 1000 manat nizamnamə kapitalı olan firmanın qanuni təmsilçisi Əvəzov Anar Xudayat oğludur. Daha əvvəl bu şirkətin direktoru, əvvəllər Əli Həsənovə bağlı olan digər şirkətlərə də rəhbərlik etmiş Hacıyev Asif Aydiloğlu olub. Asif Hacıyev vaxtilə Xəzər TV-nin də təsisçisi və prezidenti kimi çalışıb. Eyni zamanda Milli Televiziya və Radio Şurasının aparat rəhbəri vəzifəsində işləyib. Onu da xatırladaq ki, hər iki şirkətin qeydiyyatda olduğu Fikrət Əmirov küçəsi Ev 1 ünvanında Prezident Administrasiyasına ləğv olunan İctimai-Siyasi Məsələlər Şöbəsinin sabiq müdiri Əli Həsənovun ailə üzvlərinə bağlı olan şirkətlər yerləşir. Ötən il Əli Həsənovun ailə üzvlərinə məxsus olan və Fikrət Əmirov küçəsi Ev 1 ünvanında yerləşən Bakı 24 MMC, Kaspi Az MMC, Mətbuat Evi MMC, Golden Price MMC, Global Advertisement MMC və Kaspi Go MTK adlı şirkətlər ləğv edilib. Şuşa şəhəri Dövlət Qoruq İdarəsi şəhərdə salınacaq 23 binalı yaşayış masivinin qalan 15 binasının inşası üzrə açıq tender elan edib. Məlumatlara görə tendere tikinti sahəsində müvafiq lisenziyası və təcrübəsi maddi texniki bazası olan şirkətlər dəvət olunur. İnşası nəzərdə tutulan 15 binanın 3-5 mərtəbəli olmaqla şəhərin baş planına uyğun və avtodayanacaqla təmin olunması nəzərdə tutulur. Şirkətlər avqustun 9-una kimi hüquqi sənədləri, təklifi və təklifin təyinatı sənədlərini avqustun 18-inə kimi Şuşa şəhərə Dövlət Qoruq İdarəsinə göndərə bilərlər. Finlandiya və İsveç Xarici İşlər Nazirləri NATO-ya daxil olmaq haqda protokolları imzalayıblar. İmzalama mərasimi NATO-nun mənzil qərargahında keçirilib və tədbirdə 30 NATO ölkəsinin səfirləri iştirak edib. NATO-nun baş katibi Jens Stoltenberg deyib ki, bugün biz rəsmi olaraq üzvlük protokolunu imzalayırıq və ratifikasiya proseduruna başlayırıq. NATO-nun qapısı bütün Avropa demokratları üçün açıqdır. Rusiya Müdafiə Naziri Sergey Şoygu Moskvada hərbi rəsmilərlə görüşdə son 10 gün ərzində Rusiyanın Ukraynada itirdiyi muzlu döyüşçülərin sayı barədə məlumat verib. Şoygu deyib ki, son
10 gün ərzində Rusiya 170 muzlu döyüşçüsünü itirib. O, eyni zamanda deyib ki, Qaradəniz və Azov dənizi sularında gəmlərin təhlükəsizliyini təmin etmək üçün tədbirlər görülür. Mülki gəmlərin hərəkəti üçün 2 humanitar dəhliz yaradılıb. Şoygu bildirib ki, Ukraynanın Lugansk bölgəsi tamamilə ələ keçirilib və bölgədəki insanlara dəstək verilməyə başlayıb. Vladimir Putin vaxtı hədər vermir, belə ki, artıq o, Ukraynada işğal etdiyi ərazilərə nazir də təyin etməyə başlayıb. Belə ki, Putin bugün Ukraynanın Xerson vilayətinə təhsil naziri təyin edib. Xersonun yeni təhsil naziri Mikhail Radikovdur. Məlumatlara görə, Mikhail bundan əvvəl Moskva vilayətinin Azersk rayonu administrasiyası rəhbərinin müavini vəzifəsində çalışıb. Ermənistan paytaxtı İrəvanda yenidən etiraz aksiyası keçirilib. Müqavimət hərəkatının iştirakçıları Konstitusiya Məhkəməsinə doğru yürüş ediblər. Daha sonra onlar Prezident İqamətgahı qarşısında aksiyanı davam etdiriblər. Aksiyanı maraqlı edən isə İqamətgahın qarşısına etirazçıların düzdüyü xiyar olub. Müxalif Sevak Nazaryan etdikləri bu hərəkəti belə açıqlayıb. O deyib ki, Prezident Konstitusiyanın təminatçısıdır. Lakin o, Ermənistanda bostan tərəvəz təmsilçiliyi edir. Heç bir iş görmür və yalnız bir şəxsin göstərişinə əməl edir. Etirazçılar isə onun fəaliyyətsizliyini simvol olaraq bu tərəvəzi iqamətgahın qarşısına düzüb. Sevak bildirib ki, onların bu jestində hər hansı şəxsi təhqir yoxdur. Və sonda sabah olan havaqda məlumata diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 6-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Lakin günün birinci yarısı yarımadanın bəzi yerlərinə qısa müddətli yağış yağacaq ehtimalı var. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-34, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 50-55% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz Böyük Qafqazın bəzi yerlərində şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.